Salam dostlar, kanalımıza abunə olun və videonu bəyənin ki, xəbər daha çox yayılsın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Silahlı qüvvələrinin baş klinik hospitalını rüşvət almaqda təqsirli bilinən bölmə rəisi Eyvazov Vüsal Qorxmazoğlu və hospitalın digər əməkdaşı Ağayı Hüseyin İlhamoğlunun cinayət işi üzrə birinci istintaq başa çatıb. İşin baxılması üçün Bakı Hərbi Məhkəməsinə göndərilib. Dövlət Təhlükəsizlik Xidməti tərəfindən aparılan araşdırmalar nəticəsində müəyyən olunub ki, vətən müharibəsində iştirak edən hərbi qulluqçulardan bəzi vəzifəli şəxslərin rüşvət almalarına dair əldə olunan məlumatlar əsasında Dövlət Təhlükəsizlik Xidməti tərəfindən araşdırma işləri həyata keçirilib. Faktla bağlı başlanılan cinayət işi üzrə hospitalın bölmə rəisi Eyvazov Vüsal Qorxmaz oğlunun xidməti vəzifələrinin icrası zamanı. Həmin hospitalın əməkdaşı Ağayev Hüseyin İlham oğlunun vasitəsilə hərbi qulluqçulardan pul vəsaitlərinin rüşvət qismində istəyərək almasına dair şübhələr müəyyən edilib. Keçirilən əməliyyat istintaq işləri nəticəsində Vüsal Eyvazov və Hüseyin Ağayev cinayət başında yaxalanıblar. Vüsal Eyvazov və Hüseyin Ağayev təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunaraq barilərində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.